Xaçmaz rayonunun Mehrəqışla kəndinin 100 yaşlı sakini səs vermədə iştirak edib. 1915-ci ildə anadan olan Mələk Məlikova səhhəti ilə bağlı ərzi ilə məntəqəyə müraciət edərək səs verməsi üçün şərait yaradılmasını xahiş edib. Onun qeydiyyatda olduğu 55 saylı Xaçmaz seçki dairəsinin 40 saylı seçki məntəqəsindən səyyar seçki qutusunu onun yaşadığı ünvanı gətiriblər. Seçdiyi namizədə səs verən 100 yaşlı seçici ölkəmizə sülh və əminəmalıq arzulayıb. 55 saylı Xaçmaz seçki dairəsinin 40 saylı seçki məntəqəsində daha 10 nəfər müxtəlif səbəblərdən seçki məntəqəsinə gələ bilmədiyi üçün səyyar seçki qutusu üçün müraciət edib. Həmin şəxslərin müraciətləri də təmin olunub. Xanım Nağıyev Elxan Yusif, Elmi Laçınov, Azərtac, Xaçmaz.